Həqiqətən də 10 min addım atmaq sağlamlığın zəmanətidirmi? Dünyanın bir neçə ölkəsində aparılan araşdırmaların nəticələri açıqlanıb. Gündə 10 min addım yerimək kimi geniş yayılmış konsepsiya 1965-ci ildə Yaponiyada yaranıb. Doktor Yoshiro Hatano pedometri icad edərək onu Manpokei adlandırıb. Bu da Yapon dilində tərcümədə 10 min addım sayğacı deməkdir. Düşünmək olardı ki, bu rəqəm illərlə aparılan əhəmiyyətli elmi araşdırmalardan gəlib. Amma məlum olub ki, addım sayıları sadəcə cihazın adı ilə bağlıdır. Alimlər hər yerdə yayılmış bu fitness ideyasını yoxlamaq üçün 10 min addım atmağı sınaqdan keçirib. Hindistan və Avstraliyada aparılan araşdırmalar 100 gün 10 min addım atmağın təsirlərini araşdırıb. Tədqiqatda təəccüb doğuran məqam bu fiziki aktivliyin bədən göstəriciləri ilə bərabər psixikaya da müsbət təsir etdiyi olub. 1963 nəfərin iştirak etdiyi araşdırmada nəticələr iştirakçıların stres səviyyələrini 8,9%, depressiya əlamətlərini 7,6%, təşviş hissinin 5% azaldığı aşkar edilib. Bundan əlavə Taylandda 35-59 yaş arasında könüllülərdən ibarət araşdırmada 12 həftə ərzində iştirakçıların bədən kütləsi indeksi, bel ətrafı, bədən yağ faizi, əzələ kütləsindəki dəyişikliklərlə bərabər ümumi əhval-ruhiyyə, psixi sağlamlıq kimi müxtəlif faktorlarının da müsbətə doğru dəyişməsi halları qeydə alınıb. Beləliklə, alimlər 10 min addımın sağlamlıq üçün faydalarını sübut edib. Amma açıq qalan bir sual daha ortaya çıxıb. Bəs 5 min addım atanların da göstəricilərinə eyni nəticələr çıxa bilməzmi? Bu sualın cavabı isə yeni tədqiqatlar tələb edir. Bəs siz gündə neçə addım atırsınız?